Hal-hazırda qala heç bir yerdə işləmir. Bu yaxınlarda 190 manata görə müraciət edib, məktub göndəriblər, məktub da bizdədir. Sən 2020-ci ildə işləmirsən filan təşkilatda. 2020-ci ildə işləyib, indi 2021-ci ildir, işləmir. Mən nə ilə dolanmalıdır? Kanalımıza müraciət edən Lənkəran şəhər sakini Allahverən Vahabov bildirir ki, onun oğlu Valeh Vahabov bir müddət əvvəl çalışsa da hazırda işsizdir. Və pandemiya ilə əlaqədar yaradılan sərt karantin rejimi ilə əlaqədar 190 manat bir dəfəlik ödəmə üçün müraciət etsə də ona imtina mesajı göndərilib. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir və dolanmaq üçün ailəsinə yardım edilməsini xahiş edir. Mənim oğlum Vahabov Valeh, Lənkəran rayon Şürikən sakinidir. Bu uzun müddət Bakıda işləyib. Bakıda işləyib, 500 manat əvvələr aldığı məvacib maaş alıb. Aldığı məvacib maaş alıb, orada dolana, o 500 manatla dolana bilmədi. Kvartira pulu, kommunal rizad, indi özünüz hamımız bunu yaxşı bilirsiniz. Yəni, bu iki dövrdə 500 manat kvartirada qalmaq üçün o sərf eləmir. Məcburən evə döndü, rayona döndü. Hal-hazırda mənim ölkəmdə yaşayır. Mən Lənkəran sərnişin başına avtobazarı sürücü işləyirəm. Bu pandemiyə əlaqədar olaraq biz də bir tərbiyyət edirik. Yəni, prezidentin qərarıdır, Milli Məclis qərar çıxardı. 6 bazar günləri, pandemiyə əlaqədar olaraq, o rayondan bu rayona geliş-gəliş yoxdur. Yəni, danışıb bir tərbiyyət, şükür Allah, bir tərbiyyət edirik. Mənim məqsədim budur ki, hal-hazırda qala heç bir yerdə işləmir. Bu yaxınlarda 190 manata görə müraciət edib, məktub göndəriblər, məktub da bizdədir. Sən 2020-ci ildə işləmirsən filan təşkilatda. 2020-ci ildə işləyib, indi 2021-ci ildir, işləmir. Hal-hazırda bu dəqiqə işləmədiyinə görə öz Lənkəran rayonu işə bilərmə bürosuna burada da müraciət edib. Burada müraciət edib, işinə əlaqədar olaraq, onlar da bir tədbir görməyiblər və heç bir yerdə hal-hazırda işləmir. Məktubun cavabı gəlir ki, sən işləmirsən. Bəli, 2020-ci ildə bu işləyib. İndi işləmir. Mən nə ilə dolanmalıdır? Cənab Prezident, siz xalq üçün 190 manatı dövlət büdcəsindən siz bunu ayırmışsınız. Bəzi məmurlar bunu xalqa vermir. Cənab Prezident, sizdən mən çoxlu xahiş edirəm. Bunlar, bu məmurlar xalqa bu pulları vermirlər. Cənab Prezident, mən bir Qarabağ müharibə işlərçisi xahiş edirəm sizdən. Bu işi yol üstə qoyasınız. Cavan uşaqdır. Nə eləməlidir? Mən də bir nəfərdən işləyirəm. Ailəmiz 4-5 nəfərdən ibarətdir. Hal-hazırda bir nəfər mən işləyirəm. Yenə sizdən xahiş edirəm. Mənim uşağıma köməkli eləyəsiniz. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.